Bir nəfərin barəsində bir şey deyəcəm ki, onu heç vaxt görməmişəm. Bu dövrümüzün sonuncu imamıdır. Onun həsrəti ilə yaşayıram. Bir an, bax. Xəyallarımda görmüşəm onu ancaq. O günkü gördüm ey nigar. Cəmalovi səhər səhər. Sübh namazından sonra xəyalımdan keçdim. O günkü gördüm ey nigar. Cəmalovi səhər səhər. O gün, bu gün. Bu aşığın gəzir səni mələr mələr. Görən deyir danışma düz. Rəqib nə anlasın bunu? Baxışlarında vardı söz. Kitab kitab, əsər əsər. Vətəndir sayəyi mübarəkün, qəribə ey gözəl. Nədən dolandırırsan onda aşığı şəhər şəhər? Əgər dubarə görsə kür olan gözüm cəmalıvi. Əgər dubarə görsə kür olan gözüm cəmalıvi. Ləyaqət olsa söylərəm, nə çəkmişəm təkər təkər. Rəqiblərim gülüb mənə, sual edirlər Elşana. Bu qədri yanmağın cavabsız eşqüvə dəyər, dəyər.